Çox gözəl mövzudur. Bugünün uşaqlarının ən çox qarşılaşdığı problemlərdir. Uşaq mövzularına toxunmağımız çox yaxşı oldu. Çünki uşaqlar bizim gələcəyimizdir. Onları xüsusi qayğı ilə yetişdirməli, xüsusi qayğı ilə böyütməliyik. Onların gələcəyi bizim gələcəyimizdir. Duysal bütünləmə ümumiyyətcə Azərbaycana yeni daxil olmuş bir termindir. Yaxın 10 illikdə özünü göstərməyə başlayıbdır. Son 2-3 il müddətində artıq böyüməyə, kütlə yığmağa başlayıbdır. Duy bütünləmə əslində 1960-cı ildə Dr. Ayres tərəfindən Cənubi Kaliforniyada təkmilləşdirilib və oyun terapiyası olaraq təqdim olunubdur dünyaya. Və duy bütünləməni tətbiq edən insan ergoterapist logosu altında çalışır. Yəni türkçədən tərcümədə duyğusal bütünləmə, duyğu bütünlənməsini icra edən insan qismində. Duyğu bütünləmə nədir? Baxın, belə bir şey deyim. Bir qələm götürüb kağız üzərində yazı yazmağımız bir duyğu bütünləmə